Salam, hörmətli tamaşaçılar. Mən bugün sizinlə yeni mövzunu müzakirə etmək üçün kanala gəlmişəm və istəyirəm ki, indi müzakirə edəcəyim məsələlər Azərbaycan ictimaiyyətində də müzakirə mövzusuna çevrilsin və bu bizim üçün dövlət olaraq və millət olaraq çox mühüm, mənim tərəfindən hesab edilən məsələlərdir. Biz dövlət müstəqilliyimizi bərpa etdikdən sonra təəssüf olsun ki, Azərbaycanın normal dövlətçilik ənənələrinin formalaşdırılmasına nail ola bilməmişik. Azərbaycanda vəsaitlərin idarə olunmasında şəffaflıq əldə oluna bilmir, dövlət büdcəsinin dağıdılması halları mövcuddur. Dövlət institutlarının bir-biri ilə davranışında rəqabət mövcud deyil. Hakimiyyət tamamilə bir qrupun əlində cəmləşib və hakimiyyət qollarının bir-birinə qarşılığı nəzarəti idarə oluna, həyata keçirilə bilmir. Azərbaycanda bir neçə dəfə konstitusiya islahatları keçirilib. Bilirsiniz ki, bizim mövcud olan konstitusiyamız 95-ci ilin noyabrın 12-sində qəbul olunsa da, bir neçə dəfə, yəni 2002-ci, 2009 və 2016-cı illərdə dəyişikliyə məruz qoyulub və dövlətçilik nöqtəyi nəzərindən bu dəyişiklik ona görə məqbul hesab edilə bilməz ki, hər dəfə bu hakim qüvvənin maraqlarına uyğun həyata keçirilib. Yadınızdadırsa, 2002-ci ildə həyata keçirilən konstitusiya islahatları və yaxud da ki, başqa cür ifadə etsək, referendum ölkədə siyasi sistemin zəiflədilməsi üçün, proporsional seçki sisteminin aradan qaldırılması üçün, hakimiyyətin daxilində baş verəcək nəsil dəyişikliyini hüquqi baxımdan təminatı həyata keçirmək üçün baş nazir postunun ikinci hala, parlament sədrinin üçüncü hala, üçüncü dövlət pillətsinə endirilməsi halı ilə şahidli eləmişik və 2002-ci il sanki Azərbaycanda konstitusiyanın fərdlərə, konstitusiyanın siyasi məqsədlərə qulluq etdirilməsinin şahidi olmuşuq. Buna bənzər ikinci referendum, yəni 2009-cu ildə mart ayında keçirilən referendumda təxminən eyni məqsədlərə xidmət edirdi və bu siyasi məqsədlər Prezident İlham Əliyevin üçüncü dəfə prezident seçilməsi üçün yolu açan dəyişiklikləri nəzərdə tuturdu. Və bilirsiniz ki, o vaxtda cəmiyyətin müəyyən qədər müqaviməti oldu, ancaq həmin referendumda həyata keçirildi və artıq Prezident İlham Əliyev 2013-cü ildə də, 18-ci ildə də prezident seçilib. Bu, onun seçilməsinin 4-cü dönəmi idi və artıq o 5-ci müddətini idarə edir. Və bilirsiniz ki, dünyanın heç yerində bir hakimiyyətin, əbtöv hakimiyyətin bir şəxsin əlində cəmlənməsi halında bu cür uzun müddətli hakimiyyət müddəti nəzərdə tutulmur. Çünki hakimiyyət məhdudiyyəti bu cür sənzlər o vaxt ona görə tətbiq edilir ki, dövlət hakimiyyətlə bütövləşməsin. Hakimiyyət özünü müvəqqəti duysun. Hakimiyyət özünün gəldi-gedərliyini yadından çıxartmasın. Və diqqət yetirərsinizsə, normal dövlətlərin hamısında prezidentlərin seçilməsi üçün bir məhdudiyyət sənzi nəzərdə tutulur və qanunvericilik şəklində bu təsbit edilir ki, həmin dövlətlərdə hakimiyyətin uzun müddəti olmamasının hüquqi təminatı mövcud olsun. Amma təəssüf olsun ki, biz bu azmış kimi 2009-dakı referendumdan sonra 2016-cı ildə daha bir referenduma şahidlik etdik və bu referendumda da yenə də hakimiyyət dəyişikliyinin həyata keçirilməsi mexanizmlərinə şahidlik elədik. Azərbaycanda prezident yaşına tətbiq olunan sənz aradan qaldırıldı. Yəni, belə çıxır ki, növbəti referendumdan sonra Azərbaycanda istənilən şəxs, hətta təcrübəsiz bir şəxs, hətta təhsil olmayan bir şəxs və yaxud da ki, indi orada təhsil məhdudiyyəti varsa, belə həyat görməmiş, möhkəmlənməmiş, nə bilim, bir insanın prezident olmasına şərait yaradır, yol açır. Həmin referendumda biz parlamentin buraxılması müddəasını konstitusiyaya daxil etdik. Ondan sonra parlamentin bir nəfər tərəfindən parlament seçkilərinin növbədən kənar keçirilməsi, prezident seçkilərinin növbədən kənar keçirilməsi kimi siyasi müddəalar daxil etdik. Bir sözlə, Azərbaycanda dövlət bir hakimiyyətin hakimiyyətdə qalmasına uyğunlaşdırılır. Hətta bizim əsas qanunumuz, konstitusiyamız
hakimiyyətin bu komandanın əlindən çıxmaması üçün dəyişikliklərə məruz qoyulur və bu komanda çalışır ki, bütün qanunlar onların hakimiyyətdə qalmasına xidmət etsin. Təbii ki, bu normalda belə olmalı deyil. Azərbaycanda dövlət institutları seçki yolu ilə formalaşdırılmalıdır, ölkədə seçki institutları olmalıdır, ölkədə etimadlı seçki prosesi olmalıdır, ölkədə seçki ilə formalaşdırılan qanun hakimiyyət qolları şəffaf seçki nəticəsində formalaşdırılmalıdır və Azərbaycanın müstəqillik tarixinin bir ənənələr üzərinə keçirilməsinə çox böyük ehtiyac var. Mən bugün ona görə bu mövzuya toxunuram ki, dünən biz Azərbaycanın birinci prezidenti Ayaz Mütəllibovun xanımının vəfatı ilə, Ədilə xanımın vəfatı ilə üzləşdik. Mən yeri gəlmişkən Ayaz bəyə başsağlığı verirəm və mən həmin vida tədbirində təəssüf eləyirəm ki, Azərbaycanın dövlət nümayəndələrindən, dövləti təmsil edən şəxslərdən demək olar ki, heç kəsi görmədim. Bircə bir deputat Vahid Əhmədov vətəndaşlıq mövqeyi nümayiş elətdirərək gəlmişdi. Mən onun münasibətini, bu addımını təqdir edirəm. Ancaq Azərbaycanda siyasi adamların, nə müxalifətin, nə iqtidarın bu prosesdə Ayaz Mütəllibovun yanında görsənməməsi təbii ki, dövlət ənənələrinin olmamasından və hətta millətin əsas tədbirləri olan yas mərasimindən, xeyir mərasimindən siyasi məqsədlər üçün və yaxud siyasi konyekturadan çıxış edərək həmin məsələlərə münasibət bildirilməsi xoşa gəlməz haldan başqa bir şey deyil. Bir qədər əvvəl rəhmətli Əbülfəz Elçibəyin xanımı Həlmə xanım da dünyasını dəyişmişdi. Və orada da mən təəssüf olsun ki, dövlət nümayəndələrinin iştirakının şahidi olmadım. Bu məsələlərdə siyasi mənsubiyyət məsələsi kənara qoyulmalıdır. Mənim fikrim də bu. Və Azərbaycanda dövlət ərkanı adlı bir münasibətlər sistemi formalaşdırılmalıdır. Bizim siyasi münasibətlərimizin necə olmasından asılı olmayaraq, bizim həmin adama şəxsi münasibətlərimizin necə olmasından asılı olmayaraq, bu şəxsiyyətlər Azərbaycanın dövlətinin təmsilçiləri olublar. Biz bu adamlara etinasızlıq nümayiş elətdirəndə özümüz də başa düşmədən əslində dövlətə yönəlik, hörmətsizlik, sayğısızlık və nəzakətsizlik nümayiş elətdiririk. Biz tarixin zamanını geri döndərə bilmərik. Ayaz Mütəllibov Azərbaycan Respublikasının birinci prezidenti, Azərbaycanın müstəqillik aktının altında imza atmış şəxsdir. Bundan sonra heç kəs bu tarixi dəyişə bilməz. Heç kəs Ayaz müəllimin əlindən bu statusu ala bilməz. Əbülfəz Elçibəy Azərbaycanın milli azadlıq hərəkatının lider olması ilə yanaşı, demokratik qüvvələrin təmsilçisi olaraq demokratik yolla hakimiyyətə gəlmiş Azərbaycanın ikinci prezidentidir. Bu məsələdə də zamanı heç kəs geriyə fırlada bilməz. Bizim Əbülfəz Elçibəyə münasibətimizin necə olmasından asılı olmayaraq, mərhum Elçibəy Azərbaycan dövlətinin təmsilçisi olub. Biz bu məsələlərin ifasında, bu məsələlərin icrasında, bu məsələlərə münasibət ifadə edərək özümüzün şəxsi siyasi maraqlarımızı kənara qoyub, şəxsi simpatiyamızın üzərindən keçib, şəxsi eqomuzu boğaraq dövlətə münasibət ifadə etməliyik. Mən hesab edirəm ki, həm dünən, həm mərhum Elçibəyin xanımının vəfatında dövlət nümayəndələri dövlət protokoluna uyğun olaraq iştirak etməli idilər. Azərbaycan müxalifətinin nümayəndələri bu prosesə qatılmalı idilər və qatılanlar varsa da onları alqışlayıram, qatılanlar yoxdursa bu prosesi biz ənənəyə çevirməliyik. Çünki bütün dünyada belə qəbul olunub ki, dövləti təmsil edən şəxslər sonradan müzakirə edilmirlər. Hətta onların adının qarşısında X sözünün işlənməsi də düzgün deyil. İstəyir, qardaş Türkiyədən nümunə gətirə deyə bilərəm ki, istəyir prezident olsun, istəyir baş nazir olsun, istəyir millət vəkili olsun, onlara vəzifələrindən getdikdən sonra belə öz adları ilə, tutulları zamanında tutulları vəzifə ilə müraciət edirlər. Baş nazirə başbakan, millət vəkilinə sayın millət vəkili və digər epitetlərlə müraciət forması qəbul olunmuş dövlət ərkanının tərkib hissəsidir. Mən Azərbaycan hakimiyyətini bu günləri bu ənənələrin formalaşdırılmasında iştiraka dəvət edirəm. Sabah Ayaz Mütəllibovun xanımının üç mərasimidir.
Azərbaycan hakimiyyətinin nümayəndələri dövlətə hörmət nümayiş elətdirərək o tədbirə qatılmalıdırlar. Təkcə bir nəfərin, hakimiyyətdə olan bir şəxsin bu prosesdə iştirak etməsi bu hakimiyyətin üzünü ağarda bilməz. Bu adamların, Ayaz Mütəllibova hansısa siyasi məqsədlərlə, hansısa siyasi konyunkturadan çıxış edərək bu cür sayğısızlıq nümayiş etdirməsi Ayaz Mütəllibova olan sayğısızlıq deyil. Dövlətə olan hörmətsizlikdir. Mən zamanında Ayaz Mütəllibovun müxalifi olmuşam. Bugün də onun bəzi siyasi səhvlərini dilə gətirməyə hazıram. Və hesab edirəm ki, onun hakimiyyətdə ola bilən, müzakirə oluna bilən səhvləri olub. Bu heç mübahisə olunmur. Mən Elçibəyə də, mərhum Elçibəyə də müxalif olan bir şəxs olmuşam və hesab etmişəm ki, həmişə ki, Elçibəy Azərbaycanda prezidentlik institutuna gəlməməli idi, enməməli idi. Ancaq buna baxmayaraq, bu iki şəxsin hər biri Azərbaycan dövlətinin təmsilçisi olub. Eyni ilə də Heydər Əliyev, ondan sonra İlham Əliyev. Bizim onlara münasibətimizin necə olmasından asılı olmayaraq, bunlar dövləti təmsil edirlər. Və dövləti təmsil etdiklərinə görə bizim vəzifəmiz dövlətə ehtiram nümayiş elətdirərək, ən azı bu adamlar haqqında mənfi sözlər işlətməmək və yaxud da ki, tənqid eləyəndə yalnız onların siyasətini tənqid etmək kimi missiyanı həyata keçirmək. Amma bu cür törənlərdə Azərbaycan siyasi çevrələrinin protokolunun təmsil olunması bu dövlət ərkanı məsələsidir, dövlət nəzakəti məsələsidir və bu ənənələrin başladılması hakimiyyətin vəzifə borcudur. Necə ki, 28 mayda bizim millətin ən əsas günündə müxalifəti aşağılayaraq, o prosesə dəvət etməyərək bu ənənələrə pozur bu hakimiyyət, bu vərdişindən imtina etməlidir. Bu vərdiş Azərbaycan dövlətçiliyini yıpradır. Azərbaycan dövlətçiliyinin bünövrəsini sarsıdır. Bunun aradan qaldırılması məsuliyyəti Azərbaycan iqtidarının üzərindədir. Və sizin üçün çox gözəl şans yaranıb. Mən sizi dəvət edirəm ki, sabahki tədbirə qatılın, dövlət protokoluna uyğun qatılın. Mən Prezident Əliyevi dəvət edirəm ki, bu tədbirə qatılsın və Ayaz Mütəllibova şəxsən başsağlığı versin. Çünki Ayaz Mütəllibov onun sələfidir və bu dövlətə ondan göstərilən münasibət ola bilər. Bu münasibətlər formalaşdırılmalıdır. Azərbaycan dövlətinin bu münasibətlər sisteminə ehtiyacı var. Azərbaycanda seçki saxtakarlığı dayandırılmalıdır. Azərbaycanda insanların, siyasi adamlarının haqlarının yeyilməsinin qarşısı alınmalıdır. Azərbaycanda normal seçkilər təşkil olunmalıdır. Azərbaycanda hakimiyyətin uzurpasiya edilməsi, mənimsənilməsi, qeyri-qanuni yolla, saxta yolla formalaşdırılması ənənəsinə son vermək lazımdır. Təbii ki, bu kompleks tədbirlər olmalıdır. Və Azərbaycan xalqının iradəsinə uyğun olan hakimiyyətin formalaşdırılması bugünkü iqtidarın vəzifələri sırasında ümdəsidir, birincisidir. Azərbaycan iqtidarı bu tarixi məsuliyyəti anlamalıdır və bu tarixi məsuliyyəti yoluna qoymaq üçün addımlar atmalıdır. Mən hesab edirəm ki, Azərbaycanda bu ənənələr formalaşdırılmadıqca, bu ənənələrə söykənən siyasət yürüdülmədikcə, Azərbaycan siyasi həyatı söyüşlə müşahidə olunacaq, təhqirlə müşahidə olunacaq, düşmənçiliklə müşahidə olunacaq və bundan uduzan Azərbaycan xalqı, zəifləyən isə Azərbaycan dövlətçiliyi olacaq. Mən siyasi mübarizəmin içərisində ilk növbədə dövlətçilik prinsiplərini əsas olaraq önə çəkirəm, millətçilik prinsiplərini önə çəkirəm. Bizim fərqli baxışlarımız ola bilər, bizim məsələlərə fərqli yanaşmamız ola bilər, ancaq bu taktiki məsələlərdir. Bu düşmənçiliyə əsas yaratmayan məsələlərdir. Yalnız mənim siyasətçi kimi haqqım yeyildikdən sonra bu düşmənçiliyin təməlinin qoyulması kimi başa düşülür mənim tərəfindən, bu ənənəyə son qoymaq lazımdır. Mənim torpağım erməni tapdağında qaldıqca mən bu hakimiyyətlə barışa bilməyəcəm, mən bu hakimiyyətin siyasətini yanlış hesab edəcəm və əlimdən gələn eləyəcəm ki, bu hakimiyyət öz kürsüsündən getsin. Bu hakimiyyət ölkədə bu cür sadaladığım ənənələri formalaşdırmadıqca, dövlətçiliyi zəif saxladıqca, milləti daxildən parçaladıqca mən bu hakimiyyətlə barışmayacağam. Mən bu hakimiyyətin hakimiyyətdə qalmaması üçün əlimdən gələni eləyəcəm. Ona görə də Azərbaycan dövlətçiliyinin möhkəmləndirilməsi hamımızın vəzifəsidir, hamımızın işidir və biz o vaxt bu dövlətin möhkəmliyindən, torpaqların geri qayıtmasından danışa biləcəyik ki, biz normal ölkədə seçkilər keçirəcəyik, normal siyasi islahatlara start verəcəyik,
normal ölkədə dövlət institutları formalaşdıracağıq və dövlətə xas olan, dövlət kişisinə və dövlət adamına xas olan davranış nümayiş etdiricik. Mən hesab eləyirəm ki, Azərbaycan dövlətinin bugün cavabdehləri, bugün dövləti təmsil edən şəxslər mənim dediklərimdən nəticə çıxarmalıdırlar. Çünki bu biz tək onlara deyil, bu Azərbaycan dövlətinə lazım olan məsələdir. Bu ənənələr Azərbaycan dövlətçiliyini möhkəmləndirən ənənələr ola bilər və Azərbaycan xalqının özünə qayıtması üçün, Azərbaycan xalqının bütün problemlərinin həllinin həyata keçirilməsi üçün Azərbaycan dövləti möhkəm olmalıdır. Siyasi münasibətlər düşmənçilik zolağından çıxarılmalıdır, rəqabət zolağına keçirilməlidir, intellektual mübarizəyə keçirilməlidir. Və Azərbaycan iqtidarının intellektual müstəvidə zəifliyindən məlumatı var. Onlar bilirlər ki, debatlar zamanı, biz üzə gələn zaman nə qədər zəifdirlər, nə qədər amansızcasına biz onları tənqid edirik və bizim dediklərimiz rəqəmlərə söykənir, bizim dediklərimiz faktlara söykənir və Azərbaycan iqtidarı bu məsələdə öz zəifliyini duymaya bilməz. Biz onları yenə də gələcəkdə də münasibətlərin qanun müstəvisində, güc müstəvisində deyil, söyüş müstəvisində deyil, intellektual toqquşma müstəvisində, intellektual tartışma müstəvisində proseslərin davam etməsinə dəvət edirik. Biz ölkədə bu qanunçuluğu bərpa etməyənə qədər, biz ölkədə normal siyasi münasibətləri bərqərar etməyənə qədər, biz ölkədə dövlətə lazım olan işləri görməyənə qədər Azərbaycan xalqı zəif olacaq. Baxın, bugün Azərbaycandan çox dəhşətli dərəcədə beyin axını var. Azərbaycan gəncləri öz talirlərini bu dövlətlə bağlamırlar. Azərbaycan gəncləri, xüsusən intellektual gənclər, xüsusən inkişafa meyilli gənclər Azərbaycanda perspektivsizliyi görüb Azərbaycanı tərk edirlər. Türkiyədə, Avropada, Amerika Birləşmiş Ştatlarında, Kanadada təhsil alan, Avstraliyada təhsil almağa gedən insanlar Azərbaycana dönməməyi düşünürlər. Bu adamlar Azərbaycan dövlətinin genofondudurlar. Onlar Azərbaycanı tərk etdikcə Azərbaycan intellektual baxımdan zəifləyir, Azərbaycan dövləti çökür. Bir vətəndaşın yetişdirilməsinə mən bir dəfə bir elmi məqalə oxumuşdum. Bir insanın yetişdirilməsinə, 16 yaşına çatdırılmasına dövlət orta hesabla həmin elmi məqalədə yazılan rəqəmə görə müxtəlif dövlətlərdə bu rəqəm fərqli ola bilər, amma bu tədqiqat Rusiya ərazisində aparılmışdı, bizə yaxın coğrafiyadır və təxminən bu həmin rəqəm Azərbaycana uyğun ola bilən rəqəm ola bilər. Orada yazılan tədqiqatın nəticəsində yazılan rəqəm belə idi ki, bir vətəndaşın yetişdirilməsinə dövlət 16 yaşına qədər 100 min dollara yaxın vəsait xərcləyir. 100 min dollara yaxın. İndi siz baxın, Azərbaycandan 3 milyona yaxın insan miqrasiya edib. Bu miqrantların əksəriyyəti əmək miqrantlarıdır. Bu miqrantların əksəriyyəti təhsil miqrantlarıdır. Perspektivsizlik miqrantlarıdır. Bu rəqəmi, siz 3 milyon rəqəmini 100 min dollara vurun. Görün, bu həddi buluğa çatmış insanların Azərbaycandan köç etməsi ilə Azərbaycan görün nə boyda kapital itirib. Bu dəhşətli bir rəqəmdir. Azərbaycan investisiyasının, Azərbaycan xalqının, nəinki intellektual potensialının, nəinki genofondunun, bu beyin axını həm də Azərbaycan xalqının investisiya axını kimi qiymətləndirilməlidir. Azərbaycandan pulun da axması kimi qiymətləndirilməlidir. Bütün dünya xalqları, bütün dünya dövlətləri öz millətlərinin miqrasiyasının qarşısını almaq üçün siyasət yürüdürlər. Dünyadan ağıllı adamları cəlb eləyirlər. Amerika Birləşmiş Ştatları, ona görə Amerika Birləşmiş Ştatlarıdır ki, onlar bütün müharibələrdə, bütün təlatümlərdə dünyanın ən ağıllı adamlarını Amerika Birləşmiş Ştatlarına dəvət ediblər. Onların bu günləri Green Card siyasəti, Trumpın hakimiyyətə gəlişinə qədər olan siyasəti dünya intellektuallarının, dünyanın ağıllı adamlarının Amerika yığılması siyasətidir. Ona görə Amerika Birləşmiş Ştatları dünyanın lider dövlətidir. Ona görə Amerika Birləşmiş Ştatlarının bugünkü hərbi gücü, bugünkü iqtisadi gücü, bugünkü intellektual gücü, bugünkü elmi gücü, təhsil gücü, səhiyyə gücü, ordu gücü bütün dünya dövlətlərinə meydan oxuyur. Çünki onlar bu miqrasiya siyasətindən düzgün istifadə edirlər. Azərbaycanda nə baş verib? Azərbaycanda hakimiyyətə gətirilən adamların intellektual səviyyəsi, IQ əmsalları kifayət qədər aşağıda əksəriyyətinin, Azərbaycanda hakimiyyətdə olanlar özlərindən birbaş aşağı adamları təyin edirlər vəzifələrə və bu vəzifələrə təyin olunan insanların intellektual səviyyələri aşağı olduğundan onlar işlədikləri nazirliklərdə, işlədikləri müəssisələrdə özlərindən ağıllı adam görmək istəmirlər, özlərindən savadçısını yaxına buraxmaq istəmirlər və bu minvalla yuxarıdan aşağı Azərbaycanda qeyri-intellektualların,
qeyri-kreativlərin vəzifələrə gətirilməsi halı baş verir. Siz götürün, dövlət postlarında əyləşən insanların, elmdə buna habitus deyilir tibdə, onların sifət cizgilərinə diqqət yetirin. Fizioqnomika deyirlər, insanların üz cizgilərindən, üz əlamətlərindən onların keyfiyyətlərinin müəyyənləşdirilməsi. Baxın, onların əksəriyyətinin sifətində intellektin əlaməti mövcud deyil. Çünki onlar kitab oxumayıblar. Onlar elmlə məşğul olmurlar, onların təhsili savadsızdır. Mən bir dəfə Rövnə Qabdullayevə dəvət elədim ki, bu Moskva diplomu var, bu Rusiyada oxuyub. Gəlsin, mən ona rus dilində, mən Azərbaycan təhsilliyəm. Rus dilində onunla debat aparacağım bu xalqın gözü qarşısında, özellikle neft mövzusunda. Gəlməz. Çünki bu adam kitab oxumayıb ömür boyu. Bunların əksəriyyəti bu kökdədirlər. Bunların elmdən, təhsildən əlaqəsi yoxdur. Və Azərbaycan hakimiyyəti nə vaxta qədər ki, bu təsadüfi adamları hakimiyyətə yerləşdirməklə, bu adamlara səlahiyyət verməklə, bu adamlara milyardlar verməklə məşğuldur, Azərbaycanda biz bu cür beyin axınının şahidi olacaq. Azərbaycanda dövlət ərkanı formalaşdırmayacaq. Biz nə qədər ki, Azərbaycanda tribe siyasəti ilə, tribe təfəkkürü ilə, maharət və qəbilə təfəkkürü ilə hakimiyyətə vəzifələrə insanları təyin edəcək, Azərbaycanda heç bir inkişafdan söhbət gedə bilməz. Azərbaycanda bir nazirlik bir kəndə təslim olunub. Azərbaycanda bir kənddən 20-dən artıq general var. Bu cür siyasət olanda Azərbaycanın ağıllı adamları, intellektual potensialı, Azərbaycanda kreativ insanlar ölkəni tərk edib gedirlər. Bu nədir? Azərbaycanın intellektual baxımdan çöküşüdür. Bunun qarşısında alınması üçün Azərbaycan iqtidarı addımlar atmalıdır. Ona görə biz seçimi xalqın ixtiyarına verməliyik. Biz seçimi xalqın iradəsinə buraxmalıyıq ki, xalqın gözü, elin gözü tərəzidir. Mən əminəm ki, Azərbaycanda seçki sistemi formalaşdırılarsa, iqtidar bu mövqeyindən çəkilərsə, Azərbaycan dövlətçiliyini düşünərsə, qısa müddət ərzində Azərbaycanda siyasi islahatlara başlamalıdır, Azərbaycanda sosial və siyasi gərginliyi azaltmalıdır və bu siyasi gərginliyin azaltması Azərbaycan xalqının maraqlarına xidmət edə bilər və mən səmin edirəm ki, Qarabağ məsələsinin həllinin real imkanları da, real addımları da məhz o prosesdən sonra başlaya bilər. Ümid edirəm ki, biz Qarabağı bu yolla azad edəcəyik, ümid edirəm ki, Azərbaycan iqtidarı sabahki yas məclisinə normal dövlət münasibəti nümayiş etdirəcək, protokolundan istifadə edəcək və mən dövlət başçısını həmin tədbirə qatılmağa dəvət edirəm. Təşəkkür edirəm sizə.